Yollarda hərəkət edən piyadaların əksəriyyəti öz hüquq və vəzifələrindən xəbərsizdilər. Piyadaların vurulması ilə nəticələnən qəzalarda məhz onların da səhlənkarlığı yer alır. Bəzən onlar düşünür ki, zebra kimi tanıdıqları nişanlanma xətti varsa, hər bir halda sürücülər onlara yol verməlidir. Lakin elə hal var ki, piyada dayanıb sürücüyə yol verməlidir. Bəs bu hansı haldır? Yol hərəkəti haqqında qanun 40-cı maddəsində qeyd olunub ki, qırmızı və ya göy sayrışan işıq və xüsusi səs siqnalı qoşulmuş nəqliyyat vasitəsi yaxınlaşdıqda piyada yolun hərəkət hissəsini keçməməlidir. Hərəkət hissəsində olanlar isə bu nəqliyyat vasitələrinə yol verməli və hərəkət hissəsini dərhal boşaltmalıdırlar. Lakin təqdim etdiyimiz video görüntüdən aydın şəkildə görünür ki, piyadalar sayrışan ışıq və xüsusi səs siqnalı verən təcili tibbi yardım avtomobilinin gəldiyini görsələr də dayanmadan hərəkətlərinə davam ediblər. Bu xətanı törədən piyadalar üçün qanunvericilikdə 20 manat məbləğində cərimə nəzərdə tutulub. Nərmin Əkbər, Avtosferas. İran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.